Salam dostlar. Növbəti dərsimiz çırtma ritmi olacaq. Və mən sizə biraz çırtma ritminin özünü göstərəcəm və sonra hissə-hissə sizə izah edəcəm. İlk olaraq yenə alt əllə başlayırıq. Belə də olar, qoşa çıtmayla, belə də olar. Və bir sadəsində göstərirəm məsələ çıtma ritminin. Bu da belə olacaq. Xırdalıq vura bilməyənlər üçün də göstərirəm bunu, amma xırdalıqla vursanız daha professional olar, daha mükəmməl olar bu ritimlər. Sadəsini də göstərirəm, lap sadəsini. Bu da sadə variantıdır bunun. Xırdalıqla olsa lap əla alınar, lap gözəl olar. Və bunun bir xırda texnikasını göstərəcəm sizə, xırdalığını göstərəcəm sizə çıtma ritmində. Və qoşa çırtma ilə göstərəcəm mən sizə onu.
Və bugünlük bu qədər. Növbət dərslərimizdə görüşənədək. Hələlik.